Birleşmiş Ştatların prezidenti Joe Biden hakimiyyətə gəldikdən bir il sonra açıqlama vermişdir ki, İranda hakimiyyət dəyişiklikləri edəcəkdir. Məqsəd İranda özlərinə münasib hakimiyyət qurmaqdır. İranda hakimiyyət dəyişikliyi etdikdən sonra Rusiyanın cənub cinahına bağlamaq, eyni zamanda Türkiyəni regional gücdən qlobal gücə çevrilməsinin qarşısını almaq məqsədi ilə özlərinə münasib İranda hakimiyyət formalaşdırmaq istəyirlər. Bu baxımdan uzun müddətdir Birleşmiş Ştatların kəşfiyyat orqanları İranın daxilində inqilablar etmək üçün müəyyən aksiyalar həyata keçirirdilər. Və hesab edirəm ki, bunlar baş tutmadıqda Birleşmiş Ştatlar çalışır ki, İranı münaqişəyə cəlb eləsinlər. Birleşmiş Ştatlar müdaxilə edərsə, hərbi güc tətbiq edərsə, dolosun olaraq İranın qonşularına da təsir edə bilər. Cənubi Azərbaycanda 50 milyona yaxın soydaşlarımız yaşayır və İranda hərbi əməliyyat baş verərsə, miqrasiya baş verə bilər və qaçqın kütləsi təbiidir ki, Azərbaycana da sıçraya bilər. Bu təbiidir ki, İrana qonşu olan respublikalara da xələr verə bilər. Birleşmiş Ştatların İrana müdaxiləsi regionda destabilizasiya yarada bilər. Uzun müddətli bir münaqişə ocağı yaradır. Bu da tək region üçün deyil, ümumilikdə qlobal dünya üçün də zərərlidir.